Heydər Əliyev prospektində nəzərdə tutulan təmir işləri sürətlə davam etdirilir. Prospektin Böyük Şor qovşağından Heydər Əliyev mərkəzinin qarşısına qədər olan 5,3 kilometr hissəsində işlərin tez bir zamanda başa çatdırılması üçün Nəqliyyat Nazirliyi, Azəryol Servis Açıq Səhmdar Cəmiyyətinin çoxlu sayda işçi qüvvəsi və texnikası əraziyə cəlb olunub. Təmirin aparılmasında əsas məqsəd ilk Avropa oyunlarına hazırlıq dövründə Heydər Əliyev prospektinin görkəmini dəyişməkdir. Prospektin əsaslı yenidən qurmadan sonra 2008-ci ildə istismara verilməsini, eyni zamanda ay ərzində həmin ərazidən 1 milyondan artıq nəqliyyat vasitəsinin hərəkət etməsini nəzərə alsaq, asfalt beton örtüyünün üst qatının dəyişdirilməsinə böyük ehtiyac vardı. Nəqliyyat Nazirliyi, Azəryol Servis Açıq Səhmdar Cəmiyyətindən verilən məlumata görə, təmir işləri çərçivəsində asfalt beton örtüyünün üst qatının götürülərək yenisi ilə əvəzlənməsi, səki daşlarının dəyişdirilməsi, ayrıca zolağa tamet daşının döşənməsi, zəruri olan ərazilərdə yağış kanalizasiya sisteminin yenidən qurulması, yeni yağış barmaqlıqlarının quraşdırılması, kommunikasiya quyularının dəmir beton piltələrinin və baxış qapaqlarının dəyişdirilməsi, yerüstü piyada keçidinin rekonstruksiyası və s. işlər həyata keçirilir. Artıq Bağırov körpüsünə qədər olan hissədə asfalt beton işləri yekunlaşıb. Axşam saatlarına dək Heydər Əliyev mərkəzinin qarşısına qədər olan hissədə asfalt beton örtüyünün döşənməsi işlərinin başa çatdırılması üçün bütün qüvvələr səfərbər olunub. Paralel olaraq asfalt beton işləri qurtaran hissədə yolun hərəkət hissəsinin üfüqi nişanlanması, işıq dirəklərinin rənglənməsi və digər işlər davam etdirilir. Tezliklə görülən işlər nəticəsində prospekt tam yeni və müasir görkəmdə olacaq. Sevinç İskəndərova, Elmin Laçınov, Azərtac.